Şəmkirlilərdən ən çox bu ailəyə yardım eləməyini istəyirəm, köməklik eləməyini istəyirəm. Şəmkirlilərdən ən çox. Moskvada, Rusiyada yaşayan şəmkirlilərimiz var, yerlilərimiz var. Bütün ümumiyyətlə xalqımızdan bu ailə üçün dəstək istəyirəm. Videonun sonunda ailənin danışdığı vəziyyəti görəcəksiniz. Övladının hal-hazırda necə deyim, müalicəsinə, müayinələrinə ehtiyacı var. Hal-hazırda kartlarını da paylaşacağım, videonun üstündə görəcəksiniz. Kimsə də o ailə ilə əlaqə yaratmaq istəsə, daha da canlı köməklik eləmək istəsə, mənim nömrəmlə, səhifədə nömrəm var, YouTube səhifəmdə nömrəm var. Əlaqə saxlasın, ailəni yönləndirin, belə canlı olaraq köməklik eləsin. Mən İsmailova Saidət, Şəmkir rayonunda yaşayıram. 2 övladım var. Oğlum Hüseyin həkim məsuliyyətsizliyindən qulağı batır. Hal-hazırda kokülər implant əməliyyat olunubdur qulağımdan. Hər reabilitasiya mərkəzi onun qulağının ayarlanması üçün hər ay 300 manat istəyir. Bizim də buna imkanımız çatmır. Kirayədə yaşayıram. Sizdən və sizin ətrafınızdan xahiş edirəm. Bizə dəstək, bizə kömək olasınız.